Real Təhlil İnformasiya Mərkəzi və Mir Şahin təqdim edir. İşğaldan azad olunmuş ərazilərinə düşmən tərəfindən minaların bastırılması Real TV-də premyera. Bir nimdaş ayaqqabı tək tərk etdiyimiz yurda bir papaq, bir bayraq kimi döndük. Bu qayıdış yalnız hərəkətlə, nə vaxtsa tərk etdiyin yerə dönməklə bağlı deyil. Özümüzün özümüzə dönüşümüz. Qayıdış filmi. O, siz getdiniz, burada siz gedəndən sonra buranın artilleri vurdu. Düz 30 il əvvəl, bax, burada dayanmışam və Fərrux və Cildi kəndləri arasındakı bu yoldan jurnalistlərin dilici desək, stand-up eləmişəm. Biz qayıtdıq, bərabər qayıdaq. 21 may saat 18:20-də Real TV-də.